Yurdum yuvam. Gəzə-gəzə gəlib çatdıq Bəxtiyar Vahabzadənin bir zamanlar yaşadığı evə. Bir müddət əvvəl bura baxçı olub, hal-hazırda isə elə şairin ev muzeyi kimi fəaliyyət göstərir. Dünən düz sandığımı bugün əyri sanıram. Bəzən olur, özümdən özüm oğurlanıram. Hər il başqa arzunun başına fırlanıram. Niyə də fırlanmayım? Axı dünya fırlanır. Şair 1925-ci ildə Şəkinin Yuxarı Baş məhəlləsində bu qədim mülkdə dünyaya gəlib. 9 yaşına kimi burada yaşayan Bəxtiyar Vahabzadə o dövrün ictimai-siyasi hadisələrinə görə ailəsi ilə birlikdə Bakıya köçüb. Bakıda yaşamışdı, orta məktəbi ilə Bakıda qurtarmışdı. 1948-ci ildə bu qədim məhəllənin uşaqları müharibədən sonraki ağır vəziyyətdə onlara uşaq bağçası üçün Bəxtiyar Vahabzadə bu binanı, ata mülkünü onlara hədiyə vermişdi. Uzun illər uşaqların inkişaf və əyləncə yeri olan məkan 2018-ci ildən şairin ev muzeyi kimi fəaliyyət göstərir. İkinci bir sərəncamla Şəki evlərinin interyerinə uyğun gözəl bir uşaq bağçası tikildi. Elə həmin gündən də uşaq bağçası orada fəaliyyət göstərdi. 2018-ci ildə də muzeyin təntənəli açılışı oldu. O vaxtdan da Şəkimizə gələn bəxtiyar sevərlərə, poeziya sevərlərə, Şəkimizin qonaqlarına xidmət edirik. Muzey az bir müddətdə çox tanındı, çox gözəl fəaliyyətimiz oldu. Təkcə Türk dünyası, təkcə Cənubi Azərbaycandan yox, xarici ölkələrdən də saysız hesabsız qonaqlar gəlir. Ev muzeyinin ekspozisiyası 3 otaqdan ibarətdir. Burada həm inzibati, həm də fond otaqları var. Muzeyin ekspozisiyasının əsasını şairin ailəsi tərəfindən təqdim edilmiş kitablar, əlyazmalar, fotolar, arxiv sənədlər, şəxsi əşyalar təşkil edir. Ümumilikdə 735 eksponat ziyarətçilərə nümayiş olunur. Pandemiya dövrü ilə əlaqədar turist sayı nə qədər azalsa da, Şəkimizə gələn yerli qonaqlarımız, yerli sakinlərimiz mütləq Bəxtiyar müəllimin muzeyinə baş çəkirlər. Muzeyimizdə tanış olurlar. Bəxtiyar Vahabzadə çox böyük arxiv qoyub gedib, böyük bir məktəb qoyub gedib. Hələ sağlığında arxivini qızı Gülzar xanıma vəsiyyət eləyib. Gülzar xanım arxivi üzərində işləyir və vaxtaşırı eksponatlarımız zənginləşir. Şəki yaradıcı insanların məkanıdır. Bura Bəxtiyar Vahabzadə kimi şair, Mirzə Fətəli Axundov kimi dahi, Şəfiqə Axundova kimi opera bəstəkarı yetişdirən torpaqdır. Biz isə yolumuza davam edirik. Şəki Xan Sarayı, Kərvansaray, Gələrsən Görərsən Qalası yolumuzu gözləyir.